Zeynət xanım, hər vaxtınız xeyir. 25 ildən sonra ilk övladınızla üz-üzə gəldiniz. Hansı hissləri keçirdiniz? Çox pis. Pis, halınız da xarab oldu. Dondum e. Çok pis. Ağır olsun onun emlerine. Atası öğlenden sonra para beleri bunlar. Ağır olsun onlara. Kimin atası rəhmət eləyir? Bunun atası. Başa salır. Neyse izah ediyor. Deyir ki, sen iğne vurdular. Siz anlayırsınız Rafinat. Bəli. Ne deyir ki? Deyir ki, səni məndən kim ayırırdı? Hə, onu İğne vurub soruşur. ayırıblar. Öyle deyir de. Hə, sizin övladınız vardı. Yok. Hə, biz onu göstərmirik. Sadəcə sual verirəm ki, Bəli, bəli tamaşaçılar var. soruşurlar ki, Şəmsəddindən başqa övladınız var. Burada canlı Bəli suallar var. gedir. Bəli Vardı. Neçə var. yaşı var? 16. 16 yaşı 16 vardı. yaşının Hə? içindeydi. 15 yaş olup 16 Onda yaşı. yeganə bir oğlunuz var. Bəli. İki, bu iki oğlu, bu Bəli. İki. Şəmsəddinlə bərabər iki Bəli. övladınız var. Yani ki, Şəmsəddini siz efirdə de görmüşdünüz de, xəstəliyini görmüşdünüz. Siz anadan uşaq olanda, yani ki, sizə həkim demişdi ki, uşaq xəstədir, uşaq da Dedim necə? fikrim başka yerde yerdi bir de. Hə, Necə? nə fikirləşirdiniz? Şey, deyirəm ki, siz Getdi de uşaq, fikrim. hə, uşağınız olanda həkimlər demişdilər ki, uşaqda hansısa problem var, Yo yo səhvdir, bərəkət haqqı deyilməmiş, bilməmişim. olmamış, Yo yox. bilməmişim. Mənim imkanım olmadı. Mən bir uşaq saxladım, mənim iki uşaq saxlamağa imkanım olmadı. Şəmsəddini onun əmsinin acığına Siz verdik acığa biz. düşdünüz. Acığa düşüb verdik biz onu. Yəni ki, siz tək qərar vermədiniz də, evdəki valideynlərinizlə. Mənim imkanım olmadı da. Bir gənc xanımın, o tərəfi düşürsən. Bir gənc xanımın 15 yaşına, nə deyirsən ona? Bu hadisə neçənci ildə baş verib? 94'te. 94. ildə, onda da Hə? o 94. ildə də deyir, 94. ildə də birisi Hə? de vəziyyət çox pis idi. Ailə Hə? qarışmışdı. Siz demə 15 yaşında 15 yaşında qaçırıldı, zorla Bəli, qaçırıldınız. manyak idilər de, onları araşdıra bilərsiniz. Qaçırıldınız və sonra hamilə olanda üzr istəyirəm. Onlar xəbər eləyəndə, siz həmin Hə? ailəyə xəbər eləyəndə onlar yer Qəbul eləmədi, durmadılar. yox. Nə uşağın atası, nə də Hə? ki onun anası. Heç biri qəbul Mənə eləmədi. mecbur abort elətdirməyə, mən dedim ki, mənim övladı son Qoya bilməzsiniz. eləmərəm onu. Onu dünyaya getirəcəm, sən də duracaqsın onunla iyi. Ata kimi Hə. baxmalısın. Ata kimi, əmiləri kimi, hamısının imkanı var. 50 minlik maşından kurs vermək deyil. Yiyə dursun qardaşlarının yetiminə. Öz Seni 25 ildə Siz de kim gizlədi? Deyil Asiya xanım. Asıl. Asiya. Bilmirəm onun atası. Başka aile kurmuşlar. Ne diyor? Benim seninle işim yoktu. Benim Benim işim yoldaşım bir ilde öldü. İki ay yok. İki aydı. Bir, iki aydan sonra ben infarkt hastalığı geçirmişim. Yoldaşım bir